Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bu yəni seyir tədimiz əmin səhətimiz Xırdalan şəhərində Hüsalmakidə yaxın bir ərazidə yaşayır. Manta Kolejdən bir xeyli ara məsafəsi var. Üç otaqlı bir həyət evidir, yeni təmirdən çıxıb. Köhnə tikilidir, yalnız təmir olunubdur, qoşaqlaşdır. Səhət bələdiyyə qiymətləndirməsidir. Rolu sancıdır, gördüyünüz kimi trapı da var, hamısı da var. İstəyirsəm, koma qatı seçilib. Üç otaqlıdır. Təmir süperdir. Gördünüz mü? Dəhlizi. Dəhlizdə. Mətbəx quraşdırılmışdır. Sol cinatda. Belə bir otaqdır. Gördünüz mü? Qoşadaşdır. Təmir çox gözəldir, ideal təmirdir. Bura digər bir otaqdır, gördüyünüz kimi. Sənəd bələdiyyənin qiymətləndirməsi alıq satqını fərqə edə bilərsiniz. Sayğaclar Asan xidmətdə, Asan Kamunal şöbəsində yeni sarılan ikisi. Bura da oldu, həyətimizin yataq otağısı. Dəyərli izləyicilər, bana da çıxışı var gördüyünüz kimi. Gördüyünüz gibi qoşadaşdır, istəyirsəm komikati çəkilmişdir. Qiyməti 47.500 manat start qiyməti real alacaq. Evə baxışdan sonra endirim alacaq. Bugünlük bu qədər. Sağ olun, dəyərli izləyicilər. Kanala abunə olub bəyməyi unutmayın. Satışda başqa həyət evlər və mənzillərimiz də var. Sağ olun.